Prolaktin hormonu süt hormonudur. Süd vermədə və süd vəzlərinin inkişafında böyük rolu var. Kişilərdə tam bilinən bir vəzifəsi olmasa da, kişilərdə sperma hərəkəti və fəaliyyətində əhəmiyyətini önə çıxaran bir sıra çalışmalar və yazılar vardır. Prolaktin hormonu süd vermədən məsul bir hormondur. Hipofiz vəzində istehsal olunan bu hormonun əsas vəzifəsi qadınlarda hamiləlikdən sonraki dövrdə uşağın süd verməsini təmin etməkdir. Prolaktin hormonu az və ya çox miqdarda qadınlarda və kişilərdə vardır. Bəlli bir miqdarda olduqda, fizioloji olaraq hamiləlik və süd əmizdirmə dövrünün yüksəlməsi süd verməni təmin edər. Amma istənilməyən durumlarda prolaktin hormonunun yüksəlməsi müəyyən xəstəliklərə səbəb olmaqdadır. Hazırda günümüzdə prolaktin süd vermə hormonu olaraq bilinməkdədir. Süd vəzlərinin inkişafından formalaşmağında və süd əmizdirmədə bir məhsul hormon olaraq bilinməkdədir. Prolaktin hormonu normada hipotalamusdan gələn dopamin adlı maddənin təsiri ilə inhibisiya olunan, supressiya olunan bir hormondur. Prolaktin hipofiz vəzindən avtonom sekresiya olunmaqdadır. Davamlı olaraq beyindən gələn hipofiz sapı vasitəsilə dopaminlə bir baskılanmaqdadır, inhibisiya olunmaqdadır. Doğumdan sonra ciddi qan itirmə keçirən qadınlarda bu ilk dəfə Şihan alim tərəfindən, həkim tərəfindən təsvir olunan bir Şihan sindromu deyilən bir hal var ki, bu zaman xəstələrdə hipofiz vəzində bir nekroz başlayır, prolaktin istehsal edən hüceyrələr məhv olur, həmin xəstələrdə prolaktin çox aşağı olur və bu qadınlar adət görə bilmirlər, menstruasiya olmurlar və uşaqlarına süd verə bilmirlər. Bu, Şihan sindromu prolaktin hormonunun funksiyasının rolunu, önəmini ortaya qoyur.